Qusarda fala baxmaq adı ilə insanları aldadaraq pullarını uğurlayan qadın saxlanılıb. Məlumatlara görə Yevlax rayon sakini Aygün Məmmədova iyunun 27-sində Qusarda qadının evinə fala baxmaq adı ilə daxil olub və 11.800 manat pulunu uğurlayıb. Daha sonra o, həyat yoldaşı Elçin Abdullayevlə birlikdə Ford Transit markalı nəqliyyat vasitəsi ilə Yevlax istiqamətində yola düşüb. Həmin şəxslər Hacıqabulda saxlanılaraq istintaqa təhvil veriliblər. Saxlanılan zaman nəqliyyat vasitəsindən 1 ədəd AKS-74U markalı avtomat, 24 ədəd patron və 1 ədəd avtomat darağı aşkarlanaraq götürülüb. Saxlanılan şəxslər barəsində cinayət işi açılıb, araşdırmalar aparılır və həmin qadının fala baxmaq adı ilə digər şəxsləri aldatdığı da istisna olunmur.